Bugün Azərbaycanla Ermənistan arasında ateşkəs elan edilməsindən 26 il ötür. 1994-cü il mayın 8-də tərəflər arasında ateşkəsin əldə edilməsi barədə imzalanmış Bişkek protokolu mayın 12-də qüvvəyə minib və həmin gün cəbhə xəttində aktiv hərbi əməliyyatlar müvəqqəti olaraq dayandırılıb. Həmin vaxt Azərbaycan və Ermənistan arasında ateşkəsin imzalanması ilə bağlı təkliflər Rusiya çıxış edib. Mayın 19-da isə ateşkəs müqaviləsinin həyata keçirilməsinə nəzarət məqsədi ilə ATƏT-in Dağlıq Qarabağ üzrə daimi komitəsi yaradılıb. Ateşkəs müvəqqəti barışığın əldə olunmasında xüsusi rol oynadı. Ən əsası bu razılaşma bizim düşmənimizi və vasitəçiləri münaqişənin sülh yolu ilə nizamlanması yolunun olduğuna inandıra bildi. Başqa halda bu razılaşma əldə olunmazdı. Digər yandan, Azərbaycanın o dövrlərdə qarşısında dayanan problemlərin həlli üslubu göstərdi ki, məhz Heydər Əliyevin hazırki vəziyyət haqda qəti planı var və məhz onun hərbi siyasi vəziyyəti yenidən format etmək üçün konseptual görüşü mövcuddur. Bu razılaşmanın əldə olunması ilə Azərbaycan müvəqqəti ateşkəs vəziyyətində dominant olmağa başladı. Artıq 26 ildir ki, ateşkəs sazişi qüvvədə olsa da, Ermənistan tərəfi Azərbaycana qarşı təxribatları davam etdirir. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu hesab edir ki, 26 illik ateşkəs müddətində ən ciddi dönüş nöqtəsi 2016-cı il aprel döyüşləri sayıla bilər. Ümumilikdə isə ateşkəsin, başqa sözlə status quo-nun bu qədər uzanması Azərbaycanın maraqlarına cavab vermir. Ateşkəsin imzalanmasından ötən 26 il bizə sübut etdi ki, danışıqlar bir 26 ildə davam etsə, nəticə hasil olmayacaq. ATƏT-in Minsk qrupunun vasitəçiliyi heç bir işə yaramır. Turistik səfərlərdən ibarət. Özlərinin hazırladığı planı belə işğalçıya ya qəbul etdirmək istəmirlər, ya bacarıqları yoxdur, nədənsə çəkinirlər çox təəssüf. Ateşkəsin bu qədər imzalaması aydındır ki, bizim maraqlarımıza xidmət edə bilməz. Doğrudur, bu müddətdə Azərbaycan ordusu gücləndi, inkişaf etdi və biz düşmənə 2016-cı ildə ağır zərbələr endirdik. Amma yenə də bu ateşkəs davam edir və ateşkəs zamanı da itkilər də olur. Düzdür, qarşı tərəfin də itkiləri var. Amma qarşı tərəf status quo-nu uzatmağa çalışır. Deməli, ateşkəs onun maraqlarına xidmət edir. Bu baxımdan, yəni, elə etməliyik ki, düşmənə təzyiqi artıraq, ateşkəsin ömrünü də qısaldaq ki, biz torpaqlarımızı işğaldan azad edə bilək. Çünki işğalçı dövlətin başnazı hər il yenə də Şuşaya gəlir və orada işğalı qeyd edirlər. Əbədə bu bizim əsəblərimizə toxunur. Ona görə də bütün bunlara son qoymaq üçün biz bu imitasiya xarakterli danışıqlara çox da əhəmiyyət verməməliyik. Çünki bunlar Azərbaycan torpaqlarının işğalını uzadan ateşkəsə xidmət edir. Bu isə bizim maraqlara xidmət etmir.